Həmçinin qardaş soruşur ki, uşağın mələkləri gördükləri düzdürmü? Bu sual aydın deyil. Yəni, Allah-u Aləm, yəni, yəqin ki, qardaş elə düşünür ki, uşaqlar mələkləri görürlər. Bu doğru deyil, bu doğru deyil və bəşəriyyətin insanları xüsusiyyətindən deyil ki, mələkləri görsünlər. Allah yaradan şəkildə. Sadəcə, hətta Peyğəmbər Allah yaradan şəkildə Cəbrail əleyhissalam iki dəfə görəcək. Qalan başqa vaxtları ya insan sifətində görərdi Peyğəmbər s.ə.v. onu. Və Peyğəmbər s.ə.v. çevrəsindəki insanlar da onu görərlərdi. Necə ki, özünüz bilirsiniz, Umar ibn-i Xattabın hədisində imanın və İslamın şərtlərini öyrətdiyi böyük hədisdə, uzun hədisdə gəlir Cəbrail əleyhissalam, ağ paltar geyinmiş olur və s. kimi. Amma qaldı xüsusən uşaqların mələkləri görüb görməməsi məsələsi, bu gizli məsələlərdən deyil, yəni uşaqlar mələkləri heç vaxt görmür.